İqtisadçının sözlərinə görə, əgər pensiya kapitalında 10.000 manat vəsait varsa və illik inflyasiya səviyyəsi 6%-dirsə, o zaman həmin məbləğə 600 manat əlavə olunacaq. Ötən il əmək pensiyasının sığorta hissəsində və fərdi hesabın sığorta hissəsində qeydə alınan pensiya kapitalının qeyri-rəsmi məşğulluq səviyyəsini nəzərə alaraq ölkə üzrə orta aylıq nominal əmək haqqındakı artım faizinə deyil, illik inflyasiya səviyyəsinə uyğunlaşdırılmasını təklif etmişdi. Eyni zamanda rəsmi illik inflyasiya dərəcəsinin hesablanması mexanizminin və metodologiyasının təkmilləşdirilməsini vacib hesab edirik. Belə ki, bəzi illərdə xüsusən də məzənnədə dəyişiklik baş verən zaman inflyasiya səviyyəsi daha yüksək olur. Nəticədə əmək pensiyasının sığorta hissəsi və fərdi hesabın sığorta hissəsində qeydə alınan pensiya kapitalı belə inflyasiya dərəcəsi üzrə indeksasiya oluna bilmirdi. Bəzi illərdə nominal orta aylıq əmək haqqındakı artımın inflyasiya səviyyəsindən çox ola biləcəyini istisna etməyən ekspert strateji olaraq inflyasiya səviyyəsinin əmək haqqı artımından daha çox olduğunu və bunun indeksasiya məbləğinə təsir göstərdiyini qeyd edib.